Sən bu tanıdı deyəsən mən. Ha, bu Vasifdir. Ha, ona oxşayır axı bu. Hə, sən lodur bu. Vasya altın yaman var indi. Hə, kəpənək. Buraya görüm hə. Düş aşağı görüm. Düş görüm, düş, düş. Düş. Hə, kəpənək. Hay can kardeşim. Yadındadır sən mənə skuter verdin, Hə. hə? Hə. Dedin ki 10 manat ver, qalsın 2 gündən sonra gəlib götürərsən. Hə. Düzdür? Hə, gəldi onu bir dənə balaca uşaq gəldi. Şu qoş dedi, "Ala Vasif kimdir? Mən Vasif Vasif tanımıram." Dedi, "Skuter mənimdir." Bəs sən deyirdin mənimdir. Kardeşim bir sənə məsələdir. Geçen sefer kardeşim Allah şeytana lənət eləsin. Qaşığı, qaşığa düşür. Ha, bu dəfə qardaşın qulluğundadır. Hansın ürəyini istəyir, götür qalsın səndən. Bunlara hamısına sən baxsan. Mən baxıram. Hansın ürəyini Hə, istəyir? Vasif, səndən mənə xeyir gəlməsin, qardaşım, səndən heç nə gəlməsin. İstəmirəm, heç nə istəmirəm qardaş. Mənim konkret olaraq qabağıma çıxmıyor qardaşım. Mənə gördün salam vermə. Mən uzaq dur qardaş, məndən pul istəyirsən, atırsan. Sən maşinniksən, sən bildiyin maşinniksən. Ha, qardaşım, Seymur, Hə, get, Qardaşım. get, get. Seymur. Vasya, öz ayağı ilə gəlmişdi, yiyənmədin getdi. Nə olub, zəifləmisən deyəsən sən.